Bir şey qeyd edeyim ki, hələ 2020-ci ildə o sarsıdıcı məğlubiyyətə görə Ermənistan Silahlı Qüvvələrində hələ xeyli təmizlənmə işi aparılacaq və bugün də sizin qeyd etdiyiniz Amin o həbs olunan polkovnikində o həbsi məhz həmin o siz də qeyd elədiniz 2020-ci illə bağlıdır. Doğrudan da Ermənistan ordusunda hələ bundan sonra da yüksək rütbəli zabitlər də həbs olunacaq. Hətta bu günlərdə məcburiyyət qarşısında qalıb kadr çatışmamazlığı uzbatından Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisi vəzifəsinə təyin olunan o general Asiryan var. O Asiryanı ki, hansı ki Paşinyanın istefasını tələb etmiş və bu sənədə imza atmış şəxslərdən biri idi. Ona görə də hələ bu Ermənistanla bağlı, yəni 2 ilə yaxın müddət keçir. Bunlar prosesi dərinləşdirməmək üçün zaman-zaman 1, 2, 3 nəfəri həbs edirlər və bu proses davam edəcək. İndi siz qeyd elədiniz ki, həmin o polkovnik yiyib, içib, ona edilən müraciətə əhəmiyyət verməyib. İndi siz əgər bu günlərdə, bu yaxınlarda eşitsəz ki, bir neçə generala da qarşı cinayət açılıb, yəni ona təəccüblənməyin. Bu günləri sadəcə Ermənistanın daxilində vəziyyət bir qədər gərgindir deyə Paşinyan o qədər də meyilli deyil. Yəni ordunu da qıcıqlandırsın, ordu onsuz da yəni ona qarşı o qədər də xoş münasibətdə deyil. Hələ məcburiyyət qarşısında qalıb, əgər sənin istefanı tələb edən bir generalı sən ordunun vuran əli vəzifəsinə, yəni baş qərargah rəis təyin edirsənsə, deməli sənin çox ciddi, yəni kadr problemin var. Yəni bu proses davam edəcək. Bu proses dərinləşəcək. Bu günləri Ermənistan ordusunda Paşinyana qarşı birbaşa çıxış edən xeyli generallar var. Onları zaman-zaman ya aşağı vəzifəyə keçirir, ya onlara qarşı cinayət işi qaldırırlar. Hələ 2020-ci ilin o 44 günlü bizim zəfər savaşımızın indi il dönümündə, bilirsiniz də, indi sabah avqust ayıdır, bir aydan sonra da sentyabrda bizim 44 günlü zəfər savaşımızın 2 ili deməli tamam olacaq. Biz burada həmin o günləri qeyd elədiyimiz zamanlarda ermənilərin bugünə qədər yaddan çıxartdıqları bir neçə zabit və generallar da düşəcək. Hansıları ki, onlar o 44 günlük savaşa görə açıq şəkildə, yəni ittiham edirlər. Yəqin ki, biz 44 günlük savaş günlərini, burada zəfər günlərimizi qeyd edəndə Ermənistanda da bir neçə nəfərin yəni məcburiyyət qarşısında qalıb o daxili gərginliyi yatızdırmaq üçün kimlərisə həbs eləyəcəklər, kimlərisə güdaza verəcəklər. Yəni bu erməni xislətinə uyğun olan bir məsələdir. Ona görə də yəni belə faktların olması yaxın zamanlarda gözlənilir.